Heydər bəy, günləri sizin məhkəmə prosesini keçirildi. Yekun proses olmalı idi. Nə oldu? Nə səbəb oldu? Təxirə salındı? Amma bu, baxın, görün, bu bina çox təzə binadır. Hər şey yerli yerində. İlk baxışdan adam elə gəlir ki, içərisi də elə möhtəşəmdir. Amma bir gün təəssüf ki, biz bir sürprizlə qarşılaşdıq. Gəldi, indiyə qədər bizim məhkəmə prosesimiz yazılaraq, yəni video yazıya alınaraq keçirilirdi. Bu dəfə isə video işləmədi, yəni internet işləmədi. Məlum oldu ki, hətta nəinki bu məhkəmədə, hətta bütün Suraxanıda internet problemi var. Suraxanı internetsiz qaldı. 21-ci əsrdə təbii ki, biz internet əsrindəyik. Bu, Azərbaycana yaraşmayan bir haldır. Yəni, açıq indi Azərbaycan güya kosmos dövlətidir, güya yəni, hər şey bir də inkişaf edirdi, amma bu günləri biz bunun tam tərsini gördük. Bəlkə də Afqanistanda məhkəmələrdə internet vardı, amma burada internet yoxdur. Bugün bizim məhkəmə olacaqdı. Təbii ki, bugün yekun məhkəməlidir. Mən indi biraz aydınlıq gətirmək istəyirəm, niyə məhkəməyə verilmişəm. Naxçıvan xanı ilə mübarizədə, Naxçıvan hakimiyyətinin rəhbərliyi ilə mübarizədə Naxçıvan jurnalistləri mənim qarşıma çıxırdılar və təhqiramiz ifadələrlə təhqir kampaniyası keçirdilər, söyüş kampaniyası keçirdilər və hətta bu söyüşü təşkil edənlər var idi və mən də onlara iki dənə cavab vermişəm. Bunlardan biri odur ki, mən onu təşkil edən adama qızcığaz demişəm, demişəm, ay qızcığaz, niyə qızcığaz demişəm, demişəm ki, mənim işim xanlandı, sən niyə giribsən bu işə, özünü niyə qatıbsan bu işə, çəkil kənara, biz öz işimizi görək, biz o mübarizəmizi aparaq. Bir də başqa bir profillə yazdığına görə mən onun o həmən adam olduğunu hiss elədim, onu danışdırdım. Danışdırımdan sonra üslubundan yəni tanıdım ki, bu o adamdır. Və mən ona, mən səni tanıdım qız, şey, gün satan qız söz demişdim. Yəni bu iki sözü bunlar götürmüşdülər ki, gör mən onları təhqir eləmişəm. Halbuki bütün günü, bütün Naxçıvan şahiddir, bütün Azərbaycan şahiddir ki, bunlar mənə ən elə biədəb sözləri deyirdilər. Məsələ, onu keçək. Sonra bir, iki dənə də o, bunların güya mənim haqqımda qaldırdığı böhtən maddəsi var. İndi ondan sonra o qızcığazla qızatan qız kəlmələrindən, yəni o təhqir iddialarını əl çəkdilər, indi qalıb böhtən iddiası. O da nə cür olubdur? Siz bilirsiniz ki, İran mənim haqqımda bir yanlış məlumat hazırlamışdır. O yanlış məlumat iddia olunurdu ki, güya mən Naxçıvan cəmaatını çağırmışam ki, ayağa qalxsınlar, Naxçıvanlı Azərbaycandan ayrılsınlar və İrana birləşsinlər. Halbuki mən onu deməmişdim, tamamilə tərsini demişdim. Mən İranın Naxçıvanda elə bir təşkilat yaratmaq istədiyini, İranın Naxçıvan adlı bir təşkilat yaratmaq istədiyini, yəni onu ifşa eləmişdim açıdı. İran da onun hamısını mənim adıma çıxmışdı və onu da götürdük. Yəni iki nəfər onu bir həqiqət kimi o yanlış informasiyanı, həqiqət kimi iki nəfər deyəndə iki qurum paylaşırdılar. Halbuki Azərbaycanın hətta rəsmi mətbuatı belə mənim o cür dediklərimi, o cür demədiyimi etiraf edirdi. Onlardan biri İrançılar idi təbii ki, məni qaldırırdılar göylərə ki, elə Heydər Oğuz əli edibdi, elə bunu yaxşı edibdi, bunu səsləndiribdi. Bir nəfər də bu Sarah dediyimiz adam, məni bütün məhkəməyə verən adam, bir nəfər də götürüb məni güya tənqid edərcəsinə, güya mənim İranın agenti olduğunu sübut edərcəsinə onu paylaşmışdı. Mən də ona televiziyada cavab vermişdim. Demişdim ki, İranın mənim haqqımda dediyi dezinformasiyanı sən həqiqət kimi o istimaiyyata çatdırırsansa, deməli sən İranın marağına qulluq edirsən, deməli sən İrana işləyirsən. Yəni, mən mülahizə görmüşəm. Əslində cavab vermişsiniz. Cavab vermişəm də, çünki o məni İranın agenti kimi təqdim edir. Özən nəyə əsasən təqdim edir? İranın dezinformasiyası. Sonra yenə eyni məntiqlə mən demişdim, bunun da özü yazmışdı ki, mənim haqqımda soruşturma aparırlar, o qismda qışı aparırlar, məni terrorçu təşkilata, o üzvlükdə, yəni onlarla əlaqədə iddiam edirlər. Və bunu da eləyən bir serjant var ikən, radə məsələn, uzun uzaq danışmaq istəmirəm.
Mən də demişdim ki, yaxşı, sən o məntiqlə çıxış edirsən ki, İranın dezinformasiyası həqiqətdir və o dezinformasiyada deyilən sözlər doğrudursa, doğrudur və mən İran agentiyəmsə, onda eyni məntiqlə də sən də PKK-nı tutursan. Çünki sənin haqqında hər halda Azərbaycan dövləti soruşturmaq, Azərbaycan hüquq mühafizə orqanları soruşturmaq var. Naxçıvanın Muxtar Respublikasının hüquq mühafizə orqanları soruşturmaq var. Yəni sən təsdiqlənməmiş bir informasiyanı götürüb məni İran agenti kimi təqdim edirsənsə, sən də onda hətta Azərbaycanda gedən istintaq prosesinə görə sən də PKK-nın üzvüsən. Yəni tamamilə mülahizələrə dayanan, məntiqi mülahizələrə əsaslanan bir fikir söyləmişdim. İndi bunu da bunlar götürüblər. O müəyyən yerlərin kəsiblər, yəni kontekstdən çıxarıblar, o veriblər məhkəməyə ki, mən bunları güya təhqir eləmişəm, halbuki təhqir olunan da mən, göyükdən atılan da mən, hər şeylə, yəni belə deyək, o... İndi məhkəmədən gözləntiniz nədir? Yəni, böhtan maddəsinin ağır hissəsi ilə, 147 ikinci hissəsi ilə... Hissəsi ilə mənə çıxış istəyirlər, yəni... Məhkəmədən gözləntiniz nədir? Nə ola bilər? Valla bilmirəm, hər şey ola bilər. Ondan sonra bunlar əvvəl o cinayət məcəlləsi, yəni belə cinayət işi açılmasını tələb edirlər, sonra onu çevirdilər. Onlar həm də mülkü qaydanı əlavə elədilər. Güya ki, mən bunu təsəvvür eləyəm. Təhqir olunan mən, böyükdən atılan mən buna cavab vermişəm. Amma mən o cavab verdiyimə görə bunların məntiqindən belə çıxır ki, həm 3 il yatmalıyam, həm 50 min pul ödəməliyəm, həm də çıxmalıyam televizorda bundan üzr istəməliyəm. Bunların mən birini deyirəm və hətta mən açıq deyirəm. Bir qəpik simvolik mənə cəzası kəsələr, mən onu da ödəmərəm. Niyə ödəmərəm? Çünki onda belə çıxır ki, mən onun iddiamlarını qəbuldum. İndi nəsə də bunların məntiqinə görə, amma mən nə bilim, təhqir olunduğum halda, mən bunlara cavab verdiyim halda mən 3 il yatmalıyam, mən 50 min pul ödəməliyəm və mən çıxmalıyam, bunlardan da üzr istəməliyəm. Və bunlar kimdir? Vasif Talıbovun sözçüləri. Sağ olun, təşəkkür.